Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bir neçə gün önce Ad Günü Məclisindən Nadir Qafarzadə ile Ayhan Babakişiyevanın səmimi görüntüleri mediada büyük aviyataj yarattı. Bir az haber verir ki, sosial şebekelerde yayılan videonu izleyiciler bir mənalı karşılamayarak tənqi ateşine tutublar. Nadir bu görüntülere göre sosial media hesabında video paylaşarak herkesten üzül istiyip mən bu videonu paylaşmaq məcburiyyətində qaldım. Belki de vecimi olmazdı, ama düşündüm ki, paylaşmalıyam. Ad günü məclisinə getmişim. İçiyi kabul etmişdim. Özümü elə aparmaq mənə yaraşmırdı. Her zaman çalışmışam ki, insanlara nümunə olum. Düşünürəm ki, məni anlayarsınız. Bir de belə hallar olmayacak. Utanıram, xəcalət çəkirəm. Herkesin hayatında səhv olur. Bu da mənim səhvim idi. Böyük günah kimi boynuma yazmayın. Allah bağışlayanda siz de məni əff edersiniz. Həmişəki kimi mənə qarşı müsbət fikirdə olub. Oldu keçdi. Çox üzr istəyirəm, mənim kiməsə zərərim dəyməyib qaydaları pozmamışam. Amma səhv etmişəm, bunu anlayıram. Bildirəm ki, bu son olacaq. Neyin ki, mənə bu hərəkət heç kimi yaraşmır. Səhvimdir, qələtimdir. Xalqdan üzr istəmək məcburiyyətindəyim. Bunu heç yeri yozmayın. Mənə baskı etməyiblər, sadəcə içimdən gəldi.